sizin tercümü ilə bağlı Arzu Bedir ayının bir sayı məktəbinin şagirdləri, müəllimələri və şəhidimizin anası. Bugün zəfərimizə ilə bağlı şahid qardaşımız. Salam aparıram. Ziyarətinə gəlirlər. Allah kimi qalırsın. Seni geldim, seni geldim. Danışmak çok çekti. Yani bugün Zəfər bayramı ərəfəsi deyil. Biz Şəhər Müsahib tam otomotiv kollektivi olaraq özümüzə boş bildik ki yenə şəhidimiz həmişə videolardan baxırdıq. Nə deyil? Söz tapa bilmirəm, danışmaq istəmirəm. Şəhidimiz Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Zəfər bayramı ərəfəsindəyik və bu bizim tariximizdir. Uşaqlar, bugün siz bir tarixi yaşayırsınız. Yəni biz bu cür şəhidlərimizi ziyarət etdikcə, onları yad elədikcə, onların ruhları da şad olurlar. Mən əminəm ki, onlar elə bir zirvədədirlər ki, hər insan o zirvəyə çatmağı arzu edir, amma çata bilmir. Ata, mən sizin qarşınızda başa edirəm. Sağ olun ki, belə evlat tərbiyə, vətənpərvər, vətənini sevən, bu cür həm peşəsi ilə, həm elə vicdanı ilə, vətənini sevməyi ilə, vətənpərvərliyi ilə bütün bu gənc nəslə nümunədir. Mən sizin qarşınızda baş əyirəm. Çox sağ olun ki, belə gözəl evlat yetişdirmişsiniz. Və eləcə də Gülzar Hanım, sizin də qarşınızda baş əyirəm. Kimdə Gülzar Hanım? Müslim, bir daha ağlama şəhid atası. Tökmə yanağına göz yaşlarını. Qəlbini dağlama. Qəlbini dağlama şəhid atası. Şəhid məzarları nurdur, çiçəkdir. Susmayan vicdandır. Tökən qeyrətdir. Axı şəhidlərin yeri cənnətdir. Ona yas saxlama. Ona yas saxlama şəhid atası. Şəhidlər məsumdur, nurdur, zinətdir. Şəhid atası. Yaxında bizim olacaq bilirəm. Mən bunu ümidlə gözləyirəm. Allahdan əskərə güc diləyirəm. Sevirəm vətənim Qarabağı mən. Hər kəs torpağın həsrətindədir. Ümidlə gözləyirik qələbə günün. Sevinclə, inamla vurur qəlbimiz. Qələbə çalacağımıza inanırıq biz. Hər gün xəbərlər qürurla izlənir. Torpaq almışıq, xəbər gözlənir. Qarabağ Azərbaycandır sözlər dinlənir. Düşməni vətəndə istəmirik biz. Sənə zəfər yaraşır. Bugün hisslərim yarışır. Sevinclə qəhər qarışır. Sənsən, qəlbimizdəsən Azərbaycan. Səmada quşlar sevinir. Günəşin, ayın sevinir. Qışda yayın sevinir. Sənsən, qəlbimizdəsən Azərbaycan. Sevinçdən nəfəs kəsilir. Göydən sanki nur ələnir. Hər yan üç rəngə bələnir. Sənsən, qəlbimizdəsən Azərbaycan.
Vətənin yolu açıldı, bağlanmış yolu açıldı. Dünyaya zəfər saçıldı, sənsən, qəlbimizdəsən, Azərbaycan. La tarix yazdı, şanlı ordumuz. Zəfərlə taclandı milli ruhumuz. Özünə qayıtdı cənnət yurdumuz. Artıq Qarabağım çiçəklənəcək. Azərbaycan, zəfər günün mübarək. Dastan yazdı hər zabitin, əskərin. Dağıtdı düşmənin postun, səngərin. Qarşında diz çöktü mənfur düşmənin. Hər zaman qarşında tir-tir əsəcək. Azərbaycan, zəfər günün mübarək. Azərbaycan, zəfər günün mübarək. Mən Qəhrəman Qəl Mərdan Səmədoğlu'nun anasıyam. Tarihli həkimdə adını eşitmişdim. Mənim də oğlum onun kimi qürurlu, vətən yolunda şəhid olub. Axırıncı 19 sentyabr döyüşlərində. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Hamısı bizim balalarımız, hamısı bizim evlatlarımız. Allah köməyimizə dursun. Allah rəhmət eləsin bütün şəhidlərimiz. İllərlə səbr edib, dözdü bu xalqım. Bilirdi bu həsrət bir gün bitəcək. Qarabağ düşməndən azad edindi. Azərbaycan zəfər günün mübarək. Bilsin şəhidlər, bilsin qazilər. Tökülən o qanlar olmadı hədər. 44 gündə gəldi böyük zəfər. Azərbaycan zəfər günün mübarək. Qanlı tarix yazdı şanlı ordumuz. Zəfərlə taclandı milli ruhumuz. Özünə qayıtdı cənnət yurdumuz. Artıq bağım çiçəklənəcək. Azərbaycan zəfər günün mübarək. Dastan yazdı hər bir zabitin əskərin. Dağıtdı düşmənin postun sərgərin. Qarşındadır Azərbaycan zəfər günün mübarək. Azərbaycan zəfər günün mübarək. Müharibədən keçdi neçə il, neçə ay. Ürəkdən gülə bilmiş şəhid anası. İndi qəbri üstündə çəkir oho vay. Bir ana kimi toy etmək istəyirdi oğluna. Oğlundan sonacan zəng gəldi telefonuna. Anacan, bağışla məni, bağışla anacan. İllərlə səbr edib, dözdü bu xalqım. Bilirdi bu həsrət bir gün bitəcək. Qarabağ düşməndən azad edildi. Azərbaycan zəfər günü mübarək. Bilsin şəhidlər, bilsin qazilər. Tökülən o qanlar olmadı hədəf. 44 gündə gəldi bu böyük zəfər. Qarabağ bizimdir, hamı biləcək. Azərbaycan zəfər günü mübarək. Var xalqımın Azərbaycan zəfər günü mübarək. Qanla tarix yazdı şanlı ordumuz, zəfərlə taclandı milli ruhumuz. Özünə qayıtdı cənnət yurdumuz, artıq Qarabağım çiçəklənəcək. Azərbaycan zəfər günü mübarək. Var xalqının mədakər sərkərdəsi, qılıncdan itidir onun kəlməsi. Bəs eyləyər bircə kəlmə deməsi. Qara... Dəmir. Nəsə.